Bakı-Şamaxı avtomobil yolunun 106-111-ci kilometrliyində sürüşmə prosesi son yağıntılardan sonra aktivləşib. Xüsusilə yolun 106-107-ci kilometrliyində sol və sağ yamaç hissədə uçqunlar baş verib. Çatlar genişlənib. 2 ay bundan əvvəl də belə götürsün, çatlar az idi. İndi yağışlar çoxaldıqca çatlar da böyüyür get-gedə. Gediş-gəliş də çox çətinləşir. Dəmirlər əvvəl yol qırağdan idi. Sürüşə-sürüşə gəlib bir baləcə darlaşıb. Çox çətin olur. Tembora duman olanda heç yolu görmək olmur. Yağış olanda sürmək olmur. Problemlər çoxalır. Bir neçə dəfə bu yolda avariyalar olub, sürüşmələr olub. Yük maşınları görsən yoldan çıxıb aşır. Belə də. Yolda çatlar var? Hə, çatlar var. Elə aşağıda var, yuxarıda var. Quba Xınalı, Xıza Altıağac, Bakı Ağsu, Lənkəran Lerik və Masallı yardımlı yollarının keçdiyi ərazilərdəki sürüşmə sahələrinin dinamikasında da aktivliyi müşahidə olunub. Həmçinin atmosfer yağıntılarının təsirindən Lahıc qəsəbəsinin şimal-şərq hissəsində eni 120-140 metr, uzunluğu 280-300 metr olan sürüşmə sahəsi əmələ gəlib. Sürüşmə sahəsi üzərində müşahidə olunan çatların parametrlərində artım qeydə alınıb. Yeraltı suların yer səthinə çıxması müşahidə olunub. Gülgəz Mustafayeva, Cavanşir Seyfəddinoğlu, Şamaxı.